Parti metropolitenin SBOX stansiyası yaxınlığından çıkmışıq, SBOX stansiyasından çıkmışıq. Çoxlu insan izdihamı izləməkdədir, çox sayılı insan izdihamı və futbol azarkeşləri artıq gəlməkdədirlər. Bizim futbol arenamız pis görsənmir artıq. Azərbaycan bayrağı rənginə bəzəməkdən cəhd edirlər, bildir. Rənglər bir qədər fərqli görsəniz. İnsan auditoriyası isə həddinin artıq çoxdur. Ciddi mübarizənin gedəcəyi, bura gəlmiş olan insanların çoxluğundan artıq hiss olunur. Пока никто не занимался. Azerbaijan!